Vətən müharibəsində öz qəhrəmanlığı ilə seçilən döyüşçülərimiz arasında Elnur və Elçin İbrahimovlar da yer alıb. Yeniyetmə çağlarından vətənpərvərliyi ilə seçilən hər iki qardaş hərbiçi olmaq arzusu ilə yaşayıb. Onlar öz arzusunun arxasıca gedərək hərbi xidməti başa vurduqdan sonra gizir kursunu bitirib vətən keşiyində dayandı. Vətənlə sevgisi olan hər bir hərbiçi kimi onların da tək amalı olub. Vətən torpağını işğaldan azad etmək. Nə az, nə çox. 7 ildir ki, vətən keşiyində dayanan gizir Elnur İbrahimov bugün özünü xoşbəxt hiss edir. Çünki bu zəfər yürüyüşündə Elnurun döyüş komandiri olaraq düşmənə vurulan zərbələrdə əvəzsiz xidmətlər olub. Qəhrəmanımız şərəfli döyüş yolundan qürurla danışır. Sevinçlə bir qürur olan o əmri yerinə yetirdik. Füzuli istiqamətindən girdik. Döyüşə-döyüşə gedib, yəni düşmənin canlı qüvvəsini, yəni texnikalarını sıradan çıxardıb, məhv ələ keçirib, 3 döyüş maşınını ələ keçirib, özüm gətirmişəm. Cəbrayildən də Hadrutdur, yəni bu Qubatlı o zonalardan düş Şuşaya kimi getdim. Bir Laçına saat 4-də Laçına girməli idi. Yəni saat ayın 9-cu günü 9-cu günü gecə saat 3-də Laçına girməli idi. Yəni Laçının əmri elə idi. Biz olmadı belə gecə elə bir şey erməni təslim oldu. Yəni dözüş gətirmədi bizə. Yəni təslim olduğu üçün qələbə çaldıq. İllərdir bu arzu ilə yaşayan digər qardaş Gizir Elçin İbrahimov isə tank komandiri olaraq düşmənin məhv edilməsində böyük şücaət göstərib. Bircə təəssüf hissi keçirməyi isə tez yaralanmağıdır. O bayrağı azad edilən rayonlarımızda dalğalandırmaq arzusu ilə zəfər yürüşünə başlayıb. Bu ona qismət olmasa da, döyüşçü yoldaşları həmin xoşbəxt anı nəinki Elçinə, bütün Azərbaycan xalqına bəxş etdi. Neçə illərdir biz bu günü gözləyirdik. 8 ildir xidmət edirəm. Şükür olsun ki, arzumuza çatdıq. Torpaqlarımızı azad elədik. Müharibə başlayanda tank komandiri kimi iki qardaş bir yerdə döyüşürdük. Bir taburda döyüşürdük. Füzuli istiqamətində. Yastəpə istiqamətində yerəm. O Yastəpədə düşmanlarımız orada çox idi. Oranın çünki bizim şəxsiyyət oranın yarıq böyrünə keçib getmişdik. Təpədə elə bir ki, yarısı xeyla 500 metr arası vardı. Oradan bizim şəxsiyyəti mühasirəyə salmaq istəyirdilər. Oranı 402 nömrəli tankla mən almışam, Yaz Təpəni. Oranı vurdum, dağıtdım, bizim kəşfət çıxdı orada. Ondan sonra o düşman bizim ayağımızın altında qaldı. Qeyd edək ki, qardaşlardan biri tank komandiri olan Elçin İbrahimov, cəsur döyüşçü və Füzulinin azadlığı uğrunda medalı ilə təltif edilib.